su üzərində rəqs edən boyalar. Boya suyun üzərinə damcılarla süzülür və sənətkar fırçasının toxunuşu ilə ecazkar rəsim nümunələrinə çevrilir. Burada istifadə olunan ləvazimatlar, qatlaşdırılmış məhlul, rəngli boya və gövdəsi qızıl gül budağından, ucluğu isə at yalındakı tükdən hazırlanan fırçadır. İstifadə olunan boyalar minerallardan əldə edilir. Ebru sənəti tamamilə təbii materiallar əsasında hazırlanır. Burada istifadə olunan maye tərkibində dəniz yosunları olan xüsusi mayedir. Boyaların isə tərkibində öküz ödü var. Boyaların tərkibinə öküz ödünün qatılmasına səbəb isə boyanın suyun üzərinə dağılmasının qarşısının alınmasıdır. Bu sənət keçmişdə kağız bəzəmə sənəti kimi istifadə olunub. Daha sonra isə dekorativ sənətə çevrilib. Zaman dəyişdikcə, texnologiya inkişaf etdikcə, artıq ebru sənətini təkcə kağız yox, fərqli nəsələr üzərində də işləməyə başladılar. Bunlardan biri də parça üzərində ebru texnikası ilə hazırlanan rəsimlərdir. Ebru sənəti torpaq boyalardan istifadə olunur. Yəni, öküzün ödü qatılır, torpaqdan alınan pigmentlər, oksid boyalardan istifadə olunur, minerallar, daşlardan, hətta süzülən rənglərdən istifadə olunur. Su isə qatılaşdırılmış bir sudur. Yəni, suyun tərkibində keçmişdə gəvən otu, heyvanın çərdəyindən istifadə edirlər. İnkişaf etdikcə artıq bu ebru sənəti, daha sonra kimyəvi boyalar da icad elədilər. Kimyəvi boyalarla başladılar artıq digər sətlərin də üzərində işləməyə. Növündən və rəngindən asılı olmayaraq, istənilən parça üzərində ebru texnikası ilə rəsm yaratmaq mümkündür. Lakin parça üzərində yalnız kimyəvi boyalarla işləmək olar. Çünki təbii boya yuyulduqda qalmır. Rənglərin harmoniyası parça üzərinə hoparaq ona xüsusi gözəllik, fərqlilik qatır. İpək parça daha əlverişlidir, çünki nazik sapla toxunduğundan boya üzərində yaxşı qalır. Su üzərindəki boyalar fərqli naxışlar salındıqdan sonra parça suyun üzərinə ehtiyatla qoyulur. Boyanın parça üzərinə hopduğuna tam əmin olunduqdan sonra götürülür. Parça üzərində hazırlanan rəsimlərin quruması hava şəraitindən asılı olaraq təxminən 15-20 dəqiqə vaxt alır. Rəsimləri quruduqdan sonra ütüləyib yumaq lazımdır. Günel Məmmədyarlı, Emin Əhmədzadə, Səhər Çağı.